Bu il mayın 13-ü və 14-ü Azərbaycanda Ramazan bayramı qeyd olunacaq. Bayram niyə 2 gün qeyd olunur və bu nə ilə bağlıdır? Sualımızın cavabını paytaxt sakinlərini öyrənməyə çalışdıq. Sizin də fikirləriniz maraqlıdır. Şərh bölməsində öz fikirlərinizi bizimlə bölüşün. Mən işləmirəm deyə o qədər onlara fikir verir. Əvvəl işləyəndə fikir verirdim. Nə ilə bağlıdır deyə bilmərəm. Ramazan bayramı keçirmək lazımdır da. Onda başqa şey deyə bilmərəm. Aynen 14'ü giribsə, 14'da bitir, bir ay ərzində. Onun üçün dünya Azərbaycanın ən gözəl bayramı verildi. Allah, bir nə dövrdən, yəni o vaxtdan mən bilirəm ki, bir həftə olur Ramazan bayramı, başqa bilmirəm. Mən qeyd eləmirəm. Bəzi adamlar ayın 13-dən oruç tutur, bəzi adamlar ayın 14-dən. Ona görə də 2 gün qeyd edirəm ki, heç kimin qəlbi sınmasın. 2 gün bayram olsun. Qaqaş, cəmaat havaq eləyir, mən də eləyirəm. Mən niyə yalandan deyim sizə? Ramazan 2 gün mən də eləyirəm özüm. Evdəkilərlə, evdəkilər bizdə hamısı orucdurlar, ona görə. Müslümanın bayramıdır, bir dəqiq bilmirəm, deyə bilmirəm. Hansı günümüzə bayram eləyək? Hə? Düz deyə Allah sağlaya qurban olum. Bu, Quranın nazir olan ayıdır, Ramazan ayı. Bu olunmalıdır. Ancaq onu da belə müsəlman ölkələrində onu yaxşı edirlər. Bizim ölkəmiz müsəlman ölkəsi deyil ki.